Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əhaliyə xəbərdarlıq. Maqnit qasırğaları insanların sağlamlığına güclü təsir göstərə bilər. Bəs yanvar ayında meteo həssas insanları nə gözləyir? Bizim lider AZ, Sfera AZ-a istinadən xəbər verir ki, maqnit qasırğaları magnetosferin ani təsirlərə və günəş təzyiqinə reaksiyasıdır. Günəş istiliyi səbəbindən yerin maqnit qalxanı titrəməyə və dalğalanmağa başlayır ki, bu da yerin bütün sahəsinə və müvafiq olaraq insanlara təsir göstərir. Bu qasırğalar bir saatdan bir neçə günə qədər davam edir. İntensivliyi insanların əhvalına birbaşa təsir göstərir. Meteoroloqların bildirdiyinə görə yanvarda çoxlu maqnit qasırğaları olacaq və bu planetimizə də təsir edəcək. Meteoroloqlar qasırğaların ayın əvvəlində, ortasında və sonunda müxtəlif intensivlikdə olacağını bildirirlər. 8 yanvar zəif maqnit qasırğası, 10 yanvar zəif maqnit qasırğası, 23-24 yanvar orta intensivlikdə, 26 yanvar orta intensivlikdə olacaq.